Salam, xoş gördük hər birinizi. Mən Həsənova Əfsanə, Ucar rayon Müstür kənd 8 sayılı kitabxananın filial müdürü. Bugün mən də sizlərlə 15 iyun qurtuluş günü haqqında qısaca danışıb və ilk öncə onu bizə bəxş edən, həmin tarixi bizə yaşadan insan haqqında, Heydər Əliyev haqqında bir şeir parçası demək istərdim. Big Oz. Bilirəm ki, dünənimiz bugünün keçmişi deyil. Hər dövrdə bir şəxsiyyət tarixin vərdişi deyil. Bir ölkəni xilas etmək bir insanın işi deyil. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Gəlişinlə yoxa çıxdı mərmi, yağış, balta, külək. Gedişində ağlayırdı yerdə insan, göydə mələk. Hələ yanan ocaqların istiliyi varsa demək, Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Heydər dedim, coşdu qələm, cənnət məkan oldu sinəm. Heydər dedim, sustu bulud, güldü günəş, doldu sinəm. Heydər adlı zirvələrə haqqa gedən yoldu sinəm. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Bu torpağı, bu milləti canından da çox sevirdin. Ayağını bassan yerdə, daş üstündə gül bitirdin. Özün getdin, öz xalqına özün kimi oğul verdin. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. Yer topunun sir boğçası rəngsiz donsuz göylərdədir. Xeyir duan üstümüzdə ruhun ansız göylərdədir. Göydən gəldin, göyə döndün, yerin onsuz göylərdədir. Allah səni öz nurundan yaratmışdı, Heydər baba. 15 iyun, qurtuluş günü. Bu tarixi Azərbaycan tarixinə qızıl hərflərlə yazılmışdı. 1991-ci ilin oktyabrında Azərbaycan müstəqillik əldə etdi. Lakin müstəqilliyin ilk illəri siyasi hakimiyyət boşluğu və dövlətin əsaslarının ordu və dövlət təhlükəsizliyi orqanları da daxil olmaqla dövlətin bütün təsisatlarının boşluğu ilə əlamətlər idi. Ermənistanın ilahçılıq niyyəti gündən təcavüzü Respublikada vəziyyəti daha da gərginləşdirirdi. Vətənin bu ağır dövründə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitənin birinci katibi olmuş, daha sonra Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun üzvü, SSR Nazirlər Soveti Sədrinin birinci müavini vəzifələrində çalışmış, Moskvada istefa verdikdən sonra 91-93-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri kimi bu diyarın xilası yolunda fədakarlıq nümunələri göstərən Heydər Əliyev xalqın təkidi tələbləri ilə hakimiyyətə qayıtdı. 1993-cü il iyunun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Beləliklə, 15 iyun Azərbaycanın tarixinə Milli Qurtuluş Günü kimi daxil oldu. Azərbaycan Respublikasının rəsmi bayramlarından biri kimi qeyd olunur 15 iyun. 1998-ci ildən dövlət statusu verilmişdir bu bayrama. Sən əbədi bir ocaqsan, Azərbaycan. Yaşadıqca yanacaqsan, Azərbaycan. Beşiyin bir ana qoyunu, doğma isti bir qucaqsan, Azərbaycan. Ruhum mənim, laylam mənim, Azərbaycan. Bu dünyada dünyam mənim, Azərbaycan. Bu dağ mənim, o dağ mənim, vətənimdir. Tüstülənən ocaq mənim, vətənimdir. Sərhəd sərhəd bölübdülər. Bölünməyən torpaq mənim, vətənimdir. Sən mənimsən, mən də sənin, Azərbaycan. Övladıyıq bir vətənin, Azərbaycan. Zaman, səs ver bu günlərin harayına. Xan Arazın, ana kürün harayına. Biz çatmasaq, kim çatacaq harayına? Qaçqınların, köçkünlərin harayına. Sən arxasan, sən dayaqsan, Azərbaycan. Qalx,
Qalx deyəndə qalxacaqsan Azərbaycan. Gəmilərin göy xəzərdə üzər keçər, şahinlərin səmalarda süzər keçər. Körpülərin, binaların, paytaxtımı yollar boyu bəzər keçər. Keçmək olmaz, amma səndən Azərbaycan. İşi qalır dünya səndən Azərbaycan. Bir nəğməsən, oxuyuram bu torpaqda. Can dedikcə, can duyuram bu torpaqda. Ey ilhamlı səhərlərim, sən ki varsan, mən də varam bu torpaqda. Yellənəcək bayrağımız Azərbaycan. Müqəddəsdir torpağımız Azərbaycan. Azərbaycan.